Salam dostlar. Bugün bir Facebook'da xəbər gördüm. Mübariz İbrahimovun atasına müsahibə alıblar. Daha doğrusu onun yanında canlı video bağlantısı eliblər. Canlı deyildi, video bağlantısı eliblər. Amma çox təəssüflər olsun ki, adama sizin oğlunuz haqqında qatildir deyə bildiriblər. Bu çox acınacaqlıdır, çünki mən heç kəsin oğluna qatil deməmişəm. Ümumiyyətlə, statusumda və videomda elə bir söz yoxdur. Təəssüflər olsun ki, adam bunu işləndə yanlış şəkildə düşünə bilər. Düşünə bilər ki, mənim oğlumu təhqir ediblər, şərəf əliaqətini alçaldıblar. Amma yenə də deyirəm, mən heç kəsin şərəf əliaqətini alçaltmamışam və həmin adam yaralıdır. Çünki oğul itirib, oğul itirmiş birinə bu şəkildə sənin oğluva qatil deyiblər şəklində yalan, şayə yaymaq, ona bu şəkildə məlumat çatdırmaq və ona müsahibə almaq məncə heç etik deyil. Və əgər bu xəbər onu incidibsə, pis təsir eləyibsə, şəxsim adına sırf Mübariz İbrahimovun valideynlərindən üzr istəyirəm. Amma sırf onlardan. Çünki onlara çatdırılmış məlumat, təhrif olunmuş məlumat idi. Mən qatil ifadəsi işlətməmişəm. Və adamın verdiyi bir müsahibədə işlətdiyi cümlələrə baxdım. Yəni, elə yazılmışdı ki, uşaqlarınızı sevgi və sülh içində böyütmək. Razıyam. Məsələ də budur. İnsanları döyüşə səsləməkdənsə, müharibəyə səsləməkdənsə, sülhə səsləmək lazımdır. Sevgi ilə böyütmək lazımdır ki, onlar heç kəsi incitməsinlər. Heç kəsi incitməyə bəraət qazandırmasınlar. Yenə də deyirəm, bu Mübariz İbrahimovla bağlı yazdığım statusda, çəkdiyim videoda şərəf əliaqəti alçaltma yoxdur. Əgər valideynləri bu şəkildə başa düşüblərsə, bu şəkildə şərh eləyiblərsə, onlardan üzr istəyirəm. Çünki onlar üçün bu çox ağrılı bir şeydir. Biz nə qədər də anlamağa çalışsaq da onların valideynini anlaya bilmərik. Bu videonu çəkməkdə məqsəd sırf onların valideynlərinə görə idi. Amma və bir şeyi də diqqət elədim ki, hansı ki indiyə qədər gedib Mübariz İbrahimovun evinə, otağını gəzməyənlər bir statusdan sonra gedib evini, otağını gəzdi. Bilmirəm bu yaxşıdır, pisdir. Amma hər halda bir status belə içinizdə o milli ruhu qaldırdısa, bu belə yaxşı bir şeydir. Ümid eləyirəm ki, digər şəhid ailələrinə, digər şəhid valideynlərinə bu şəkildə dəstək olasınız. Gedəsiz yanlarına, deyəsiniz ki, sizin haqqınız pozulur, biz sizin yanınızdayıq. Ümid eləyirəm ki, onlara qarşı bu həssaslığı göstərəsiniz.